Axşamınız xeyir. Sentyabr ayının 11-ində olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə respublika ərazisində havanın əsasən yağmursuz keçəcəyi, lakin axşam bəzi dağlıq bölgələrdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında axşam bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Gecə 16-21, gündüz 30-35 dərəcə isti olacaq. Yuxarı Qarabağ, həmçinin Daşkəsən, Qədəbəy rayonlarında gün ərzində qısa müddətli yağış yağacağı gözlənilir. Termometrlər gecə 10-15, gündüz 19-24 dərəcə istini göstərəcək. Qarabağ və Qəbz zonasında gün ərzində qısa müddətli yağış yağacağı bildirilir. Belə ki, Qazax, Gəncə, Göranboy, Tərtər, Ağdam, Füzuli, Cəbrayılda günəş hava hökm sürəcək. Gecə 16-21, gündüz 28-33 dərəcə isti olacaq. Balakən, Zaqatala-Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Axsu, Şamaxı, Siyəzən, Şabran, Xızı, Quba, Xaçmaz, Qusarda şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Hərarət gecə 14-19 dərəcə isti, gündüz 25-30, dağlarda gecə 8-13 dərəcə isti, gündüz müsbət 18-23 dərəcə arasında dəyişəcək. Mərkəzi Aran rayonlarında günəş hava şəraiti müşahidə olunacaq. Sinoptiklər gecə 16-21, gündüz 30-35 dərəcə isti olacağını vəd edirlər. Masallı, Yardımlı, Lerik, Lənkəran, Astarada gündüz bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Temperatur gecə 18-20 dərəcə isti, gündüz 28-32, dağlarda gecə 15-18 dərəcə isti, gündüz 20-25 dərəcə arasında dəyişəcək. Bakıda Vapşon yarımadasında gecəyə doğru bəzi yerlərdə az yağış yağacağı gözlənilir. Gecə 20-23, gündüz 27-31 dərəcə isti olacaq. Gəncədə günəş lav hökm sürəcək, şərq küləyi əsəcək, termometrlər gecə 16-21, gündüz 28-33 dərəcə istini göstərəcək. Hava haqqında məlumatdan xəbər tutdunuz. Və sonda geyimimə görə Gəncə şəhəri Bayraq Meydanının qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Payız hər yarpağın çiçək olduğu ikinci bahardır. Qəlbinizdə daim çiçək açsın. Sağ olun, salamat qalın.